Saatlıda əkin sahələrinin sızma suyla təmizlənməsi üçün kollektor və drenaj kanalları lildən təmizlənir. Bununla yanaşı dren kanalları kənarında yaşılıq zolaqlarının sahəsi artırılıb. 2021-ci ildə 34 hektara qədər meşə zolağı salınıb və 60 kilometrdən çox kollektor lildən təmizlənib. Milmuğan Meşə Melorasiya İdarəsi tərəfindən Saatlı rayonu ərazisində 55 min hektara əkinə yararlı torpaq sahəsinə xidmət göstərilir. Bu sahələrin şorsulardan təmizlənməsi üçün 1500 ədəd hidroqurğu fəaliyyət göstərir. Ötən il ərzində kollektorlar üzrə 350 km sahədə kanal nildən təmizlənib. Həmçinin 13 ədəd hidroqurğu təmir edilib, eyni zamanda 3 ədəd yeni hidroqurğu inşa edilərək istifadəyə verilib. Cəmaat arasında itaxan deyilir, K2 kollektorinin baş Milmuğan kollektorinə birləşdirilməsi və orada vaxtilə olub onun su keçirmə qabiliyyəti zəif idi deyini, orada biz 1200-lük turbeyla 30 metr uzunluğunda, bayağı da siz görürüz orada, orada həmin işi gördük. Deməli, o iş görülməklə əlaqədar, haradasa Saatlı rayonunda 10-12 min hektar yararlı torpağın zinədən getdi də, təmizləndi. Özünüz də gördünüz ki, orada nə qədər su, bir gündə nə qədər su ötürülür. K2-dən, İmişdən də gəlirdi. İmişdə ərazilərində də, haradasa bir 10-12 kəndində həmin su ötürücü, hidrotenki qurğu suları keçirdi. Fermer Yavər Abbasov deyir ki, Saatlı rayonu aram bölgəsi olduğu üçün sahələr əsasən suvarma yolu ilə becərilir. Buna görə də ərazidə kollektor drenlərin vaxtında təmizlənməsi əsas şərtdir. Əks halda torpaq altına yığılan şorsular əkinçiliyə mənfi təsir göstərə bilər. Fermer təsərrüfatı kimi, yəni biz o cəmaatın orada 10 min hektarlarla sahələr orada qalmış suyun altında qalır. Ancaq indi Allaha şükür ki, onlar vəziyyətdən çıxmışıq, yaxşıdır Allah, min şükür. İndi o suyun axını zadı öz qaydasıdır. Pambıq, taxıl, yonca, hər bir şey əkirik və indi onu da xeyri sözsüz görürük. O indi axınlar orada xeyri çox, yəni təşəkkürümüzü bildiririk. Saatlıda yanaşı ətraf rayonların ərazisində ümumilikdə 2560 hektar yaşıllıq zolağına xidmət göstərilir. Təkcə ötənir kollektor kanallarının kənarında 70 hektardan çox sahədə ağac əkilib. Bunun üçün idarə tərəfindən 3 hektar ərazidə tik becərilmə sahəsi də var. Orada əkilən əsas ağaclar, ak görüş, göy görüş, çinar, iyid ağacları, olanda şam ağacları əkirik və onu da köçürdürük. Gördüyünüz kimi də bu ağaclar əmələ gəlib. Həm cəmaatın özünün sifarişi ilə biz onları qeydiyyata alırıq, həm də idarənin özünün planı var. Biz bu ilki ili 300-350 kilometr dirəndə təmizləmə iş aparacaq. Görülən işlər sayəsində kanallar kənarında 30 hektardan çox sahədə yeni tinq əkilib. Meliorativ tədbirlərin daha da yaxşılaşdırılması üçün kollektorlar üzərində əlavə olaraq 2 ədəd hidroqurğunun əsaslı təmiri də nəzərdə tutulub.